Deməli, bugün apellyasiya məhkəməsi, deməli, bizim verdiyimiz apellyasiya şikayətinə baxdı. Məhkəmənin qərarı ilə Səbər rayon məhkəməsinin Salıqovun barəsində çıxartdığı deməli qərar qüvvədə saxlanıldı. Yəni bizim şikayətimizdən imtina olundu. Rədd olundu. O da qərar bundan ibarətdir. Yəni həbs qəti imkan tədbiri, deməli, fevral ayının 2-sinə qədər deməli onun barəsində seçilib, Əlif Vəzin barəsində. Ona qədər də hal-hazırda da bizim əlavə yalan ki müəyyən fəaliyyətimiz olacaq. Bu gələcəkdə biz taktikanı müəyyənləşdirəcək özümüz bir yerdə oturub müzakirə edəcəyik Osman bəylə. Hansı tədbirləri görəcəyik, hansı məsələləri qaldıracaq. Bu gələcəyin işidir. Hal-hazırda vəziyyət bu şəkildədir. Saxlanma şəraitindən, sağlıq durumundan şikayətlənmədi? Saxlanma şəraitindən indi bizə dedi, bir şikayəti var müəyyən mənada. Yəni, deyir, mənə telefon danışıqlarına bıraxmırlar. Sonra, yəni, biri predas edək də, indi ona biz predas edirik. Yəni, onu yemək yaparırlar, müəyyən tal-paltar yaparırlar, onu bir qəbul etməyiblər. 5-ci gün deyəsən olurlardı orada. Həftənin 5-ci günü qohumları gelib onunla görüb. Pirdaç yaparmağa, həmin pirdaçını qəbul etməyəcək. Saxlanan vaxtda ona hansı bir fiziki işgəncə planılıb mı? Yox, fiziki işgəncə olmayıb. Yəni, mənim iştirakimlə də, biz bir yerdə olanda da deməli, heç bir təsir olmamışdı. O cümlədən özü də deyir ki, elə bir fiziki işgəncə və başqa şeylər olmayıb. Mən hesab edirəm ki, məhkəmənin qərarı tamamilə qanunsuz və əsassızdır. Və məhkəməyə təqdim olunmuş materiallarda Əbülfəz Sadıqvəylinin barəsində həbs qəti imkan tədbiri seçmək üçün heç bir əsas yoxdur. Maraqlı məqam ondan ibarətdir ki, bu cinayət işi 2 noyabr 2018-ci ildə başlayıb. Bundan sonra bank 6 gün sonra istintaq idarəsinə müraciət eləyib, istintaq idarəsinin özünə bank müraciət eləyib və Əbülfəz Sadıqvəyli ilə bağlı epizod üzrə cinayət işi başlanmasının zəruri olduğunu bildirir. Yəni, aşkar görünür ki, birbaşa Əbülfəz Sadıqbəyliyə qarşı yönəlmiş bir istintaq hərəkəti aparılmışdır istintaq tərəfindən. Və qısa müddətdə də barəsində həbs qəti imkan tədbiri seçiblər. Mən müstəntiqə sual verdim ki, belə epizodlar bankda varmı bu Əbülfəz Sadıqbəyli ilə bağlı? Dedi, var. Amma bircə Əbülfəz Sadıqbəylidən bank şikayət eləyib, ona görə də cinayət işi aparır. Yəni, aşkar etirafdır bu artıq ki, birbaşa Əbülfəz Sadıqbəyliyə qarşı yönəlib. Digər məsələ ondan ibarətdir ki, indi bir İsmail bəy müəyyən şeyləri dedi. Burada saxta sənət hesab olunan sənət bankın sənətidir və bankın özünün filialın möhürüdür. Tamamilə qanunu bir sənətdir, heç bir saxtakarlıq orada yoxdur. Və əgər məsuliyyət daşıyırsa, buna görə bankın əməkdaşları məsuliyyət daşımalıdır. Onlar cinayət məsuliyyətinə cəlb olunmalıdır. Təsəvvür eləyin ki, güya bank rəsmi sənət verib ki, qanunu sənət verib ki, 5100 manat pul silinibdir, amma keçirilməyibdir. Hansı sənət, hansı bank işçisi hal-hazırki dövrdə özdə belə bir sənət verir? Yəni, bu tamamilə əsassızdır. Əbülfəz bəy də bildirir ki, həmin pulu ödəyib, bank əməkdaşlarına ödəyibdir. İttiham mahiyyəti bundan ibarətdir və hesab edirəm ki, tamamilə qanunsuz və əsassız həbsdir.